Vəkil Kuçubayevın Ermənistandakı Amerika Bioloji Laboratoriyalarının fəaliyyətinin qarşısını almaq tələbi ilə verdiyi bəyanatlarla bağlı yalnız bir şey demək olar. Buzlar əriməyə başlayır. Bu barədə Axaraza rusiyalı politoloq, konfliktologiya sahəsində mütəxəssis Yevgeni Mikhailov, erməni vəkil Aleksandr Kuçubayevın Ermənistan ərazisində fəaliyyət göstərən Amerika Birləşmiş Ştatları Hərbi Dəniz Qüvvələrinin bioloji laboratoriyalarının lisenziyalarını geri götürməsi tələbi ilə Ermənistanın baş prokurorluğuna və inzibati məhkəməsinə ərizə verməsini şərh edərkən bildirib. Qeyd edək ki, erməni vəkil BMT-nin baş katibinə də məktub yazaraq, laboratoriyalarda bakterioloji silahların işlənib hazırlandığını bildirib. Həm söhbətimizin sözlərinə görə Ermənistanda bu məsələ ilə bağlı əvvəllər də ehtiyatlı fikirlər səslənib. Amma hazır ki, pandemiya bu problemi daha da gərginləşdirib. Bundan başqa, Paşinyan rejiminin bostanına sambalı daş isə Rusiya mütəxəssislərinin bu laboratoriyalara buraxılmaması ilə atıldı. Aydındır ki, rejimin okeanın o tayında havadarları ilə birlikdə bu biolaboratoriyalarda gizlətdiyi böyük sirlər var. Lakin indiki mərhələdə görünür ki, Ermənistanda artıq cəmiyyətin özü də suallar verməyə başlayıb. Paşinyanın nə cavab verəcəyi məlum deyil. Bəlkə də artıq indidən bu danışan vəkili Ermənistan KGB-sinin əməkdaşları tutub deyə Mikhailov bildirib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.